Gələndə öz evinə girəcəkdi, heç öz evinə girmədi balam. Uşağımız hardadır da bizim? Yoxdur balam. Axtarmırlar. Biz valideyn olaraq övladımızı istəyirik. Bakıdakı özəl klinikalardan birində çalışan və 6 ildir ki, xarici şirkətlərdən birinə məxsus gəmidə həkim kimi fəaliyyət göstərən 33 yaşlı Tural Sultanovdan təxminən 37 gündür ki, xəbər yoxdur. Bəli, ailəsi ondan sentyabrın 27-sindən bəri bir xəbər ala bilmir. İyulun axırı idi mənim balam getdi. Əslində avqustun axırı o gəlməli idi. Bir ay orada olurdu, bir ay evdə olurdu. Və zəng elədi ki, əvəz edici həkim başqa gəmiyə göndərirlər. Bəs onun yerinə qalacam, sentyabrda gələcəm. Avqustun 17-si 33 yaşın orada gəmi heyəti onun ad gününü qeyd elədi. Dayan, ha, getdi, çəkirəm. Sərniş yerləşirək. Sağ olsunlar, çox gözəl də qeyd eləmişdilər. Hər şey normal idi. Sentyabrda danışanda dedim, Tural nə vaxt gəlirsən? Dedi ki, bəs mama, yəqin ki, oktyabra qaldım. Biraz da uzadıldı. Dedim, Tural, o qədər qalmaq çətin olar. Heç nə demədi. Sentyabrın 27-si idi. Atası elə işdən gəldi. Klinikadan zəng elədilər ki, bəs belə bir hadisə baş verib. Bəs ki, Tural yoxdur, dənizə düşüb. Birinci dəfə idi ki, bu qədər uzun müddət qaldı. Əslində onların heç bir ixtiyarı yox idi ki, 45 gündən artıq kimisi orada saxlasınlar. 64-cü gün idi ki, mənim oğlum artıq orada idi. Mən bütün günahı şirkətdə də görürəm, klinikada da görürəm ki, mənim uşağımı o qədər orada niyə saxlayıblar, bu bir. İkincisi də ki, mənim uşağımın axtarışında heç bir nəticə yoxdur ortada. Əvvəlki günlər yəqin ki, axtarıblar, amma sonra heç bir axtarış yoxdur. Kimdən soruşursan, istəyir gəminin heyəti olsun, klinika olsun, tam təzadlı məlumatlar gəlir. Danışmışam gəminin kapitanı ilə, Qəzənfər Qurbanov adlı şəxsdir. O, bilirsiniz nə dedi? Deyir, həmin bu hadisə baş verməmişdən ayın 26-cı tarixində klinika ilə söhbət olub və sonra bu hadisə baş verib, səhəri günü. Bunun telefonu nə olan quruğudur ki, indiki dövrdə onu sındıra bilmirlər parolun. Biraz soyuqqanlılıq. Yaxşı, bu Tural 6 işləyir, bu gəlir, gedir, adamları tanıyır. Klinikanın direktoru da deyir ki, 72 saat müddətində axtarılır, belə söz. 72 saat qutardı, yəni 3 gün ərzində. Biz getdik, həmin o BUE Kasmen şirkətinə görüşdük idarə heyəti ilə. 3 gündür, 3-cü gün idi hadisənin. Deməklərinə görə helikopter də qaldırılıb, başqa kiçik qayıqlar da qaldırılıb, axtarış gedir. Uşağımız hardadır da bizim? Kimsə qayıq dənizdə balıq tutan adam deyir ki, batsın. İri klinikanın müqaviləsi əsasında işləyən böyük bir gəmidə, 62 metr nə qədər uzunluğunda, dərd orasında ki, xilas etmə gəmisidir bu gəmi. Yaxşı, bu qutardı və sonra kimi axtarasıdır bu uşağı? Yoxdur, yoxa çıxdı, bu müddət qutardı. Bu gəmi heyəti ilə maraqlananda sonrasından orada bir yoldaşa bir həvalə eləyiblər. Vadim adlı bir oğlandı. O da dedi ki, valla mənə bağışlayın, mənə deyiblər, sənin səlahiyyətin deyil artıq, heç bir məlumat verə bilməsən. Biz valideyn olaraq nə etməliyik? Nə haqq hesabını, nə baş verib orada? Niyə? Başqa fikirlərdir. Bunların dediyinə görə Turalın hərəkətlərində dəyişikliklər olub, hadisə baş verib. Bilirsiniz, biraz təsəvvürünüzə gətirin də, adam intihar edir, ayağını çıxardır, telefonu qoyur, tullanır. Lap tutaq ki, həmin Turaldı, qəbul edirik. Elə olur məgər. İntihar edən gizlincə hamıda xəlvət gedər, bir paltar geyər getməli, üzə bilməyim. Tural da Allah şükür atletik bədən quruluşuna malik olan çox yaxşı üzər. Niyə intihar eləməlidir bu? Ümumiyyətlə, niyə görə bu qədər saxlanıb bu gəmidə? Heç bir, əgər elə bir problem yaranıbsa hərəkətində, niyə təxliyə olunmayıb? Gəminin içinin kamerası olmamış olmaz. O kamera görüntüsünü bizə göstərir. Çünki göyərtəyə qalxan dəqiqələrlə olan koridordan göyərtəyə qalxma koridoru göstərən, qapını göstərən kamera olmalıdır. O görüntüləri biz tələb edirik. Deyirlər yoxdur, amma çöl tərəfinin görüntüsü var. O da arxa tərəfdəndir. O da ki, görmürəm, deyirəm, üzün göstərin ki, kimdir o? Əgər bu adam özünü atıbsa, 3 dəqiqə ərzində o cürə professionalcasına üzgüçülüyü bilən bir oğul mümkün deyil ki, 3 dəqiqə ərzində batsın. Qayıqlar 3 dəqiqə ərzində düşür və görürük biz onu. Yəni o 3-5 dəqiqə ərzində bir insanın boğulmağı, batmağı mümkün deyil. Biz valideyn olaraq nə etməliyik? Kimə müraciət edir? Axı heç bir qurumdan bir insan durub demir ki, sizin oğlunuz batdı, belə oldu, elə oldu ya filandır.
Neyniyək biz? Günü-gündən də ağırlaşır bizim psixoloji durumumuz. Gözümüz yolda, heç kəsdən xəbər yox. Göl deyir ki, gedək yaxtaraq, yalvaraq, yaxaraq, dostdan tanışdan siz bu sahəni çay deyir, dənizdir. Neyniyək? Bizim bu boyda övladımız yoxa çıxıb. Yenə də nətər olur xilas etmə gəmisində. Bunların gözü qabağında düşür adam onu çıxarda bilmirlər. Biz valideyn olaraq əlbəttə deyirik Allahın möcüzələri var. Övladımızı istəyirik, amma bunlar deyir ki, şişəcək, meyit çıxacaq suyun üzünə onda görədir. Təsəvvürünüzə gətirin. Mənim balamı tapıb versinlər. Nədir? Niyə? Səbəb nədir? Qaranlıq bütün o müəmmaların hamısı üstü açılsın. Çünki mənim balam özünü qıyan adam olmaz. O çox qayıtkeş və zəhmətkeş balam idi o. Balam ev almışdı, mətbəx mebeli yığdırırdı özünə. Mebelin belində atmışdı. Gələndə öz evinə girəcəkdi, heç öz evinə girmədi balam. Mən balamın axtarışında kömək eləsinlər, tapsınlar balamı. Yoxdur balam. Axtarmırlar. Gözləyirlər ki, nə vaxtsa hardansa çıxsın mənim uşağım. Ondan sonra gətirsinlər amma. Heç bir vaxt inciməmişik, övlad kimi bir insan incimir. Nə bileyim. Nə deyim? Hakim təbrik edir, hakim.